Sizləri Günəşli qəsəbəsindən salamlayırıq. Yoldan 200 metr məsafədə satışa belə gözəl bir evimiz çıxdı. Evimiz 3 sot torpaq sahəsindədir. Bu müasir üslubda təmir olunmuş 4 otaqlı həyət evidir. Evin bacısına baxanda qoşu olub tək olmağı görsənir. Bir sözlə yaşayış üçün əlverişli, müasir dizayn üslublu bir evdən söhbət gedir. Buyurun evlə tanış olun, axırda məlumat verirəm. Üç sot torpaq sahəsində qoşa kubikdən hündür kürsülü tikilmiş bu ev 4 otaqdan ibarətdir. Yeni müasir üslubda tam keyfiyyətli materiallardan istifadə olunaraq təmir olunmuşdur. Ev 6 daş hündür kürsüdə qoşa kubikdən tikilib. Üst kəmər, alt kəmər, hər bir şey nəzərdə tutulub. Zirzəmisində bütün otaqlarda giriş təmin olunub. Mingəçevir şəhərinin girəcəyində Günəşli qəsəbəsində əsas yoldan 200 metr aralı məsafədə yerləşir. Bir sözlə yola çox yaxındır. Əziz izləyicilər, özünüzə keyfiyyətli, möhkəm, müasir üslubda tikilmiş geniş bir ev istəyirsinizsə, buyurub əlaqə saxlaya bilərsiniz. Nömrəmiz görsənir. Diqqətiniz üçün çox sağ olun. Çöldən görünüşünü də istəsəz, nömrəmiz görsənir. WhatsApp-a yaza bilərsiniz, sizə ətraflı evin çöl görünüşünü də ata bilərik.